أشهد أن لا Rəhman və rəhim olan, bağışlayan Allahın adı ilə. Xoş gördük əziz və vəfalı izləyicilərimiz, bizə dəyər verən dəyərli inamsevərlər. Space televiziyası olaraq inam komandası xüsusi buraxılışla bugün canlı efirdə sizlərə xidmət üçün gəldik. Bugünkü verilişimizi bütünlüklə Aşura mədəniyyətinə, İslamda Aşura, Aşuraya həsr etdik. Aşuranın qəhrəmanı, İslamın şəhidlərin sərvəri və alisi Həzrəti Hüseyin başda olmaqla Uhudun, Bədrin, Xəndəyin, Canaqqalanın, Kərbəlanın, Seyyid Mübariz İbrahimov başda olmaqla bütün vətən şəhidlərinin əziz ruhları qarşısında baş əyərək dərin ehtiram və dualarımla o mübarək ruhları xalqımızın, dövlətimizin şəfaətçisi olmasını Rəbbimizdən təvəqqə edirəm. Salam olsun siddiqlərə, salam olsun müttəqilərə, salam olsun şəhidlərə, salam olsun vətənin, dövlətin, bayrağın varlığı uğrunda qalib sərkərdəmiz Qarabağın Fatihi İlham Əliyev cənablarının rəhbərliyi ilə şəhadət kəfəninə təşini ikən Qarabağ torpaqlarının azadlığı uğrunda canlarını fəda edən ordumuzun şəhid aslanlarına. Salam olsun qazi qardaşlarımıza. Bir də salam olsun ekran başında bizi izləyib, səmimi qəlbdən gələn ilahi dualarımıza amin, seyidim deyən könül sahiblərinə. Əziz və vəfalı inamsevərlər, bugün Aşura haqqında danışmaq üçün dini qurumlarla iş üzrə Dövlət Komitəsinin tabeliyində fəaliyyət göstərən Azərbaycan İlahiyyət İnstitutunun müəllimi, ilahiyyətçi alim, mənəviyyat adamı İbrahim müəllim Quliyevi dəvət etmişəm. Ancaq şəhidlərin günündə yenə də şəhidlərimizi müqəddəs kitabımız olan Quran-ı Kərimdən ayələrlə yad edəcəyik. Yad edəcəyik ki, qoy Quranın və şəhidlərin şəfaiyyəti heç bir zaman Azərbaycan xalqının, Azərbaycan dövlətinin, birlik və bərabərliyimizin, vəhdətimizin üzərindən əksik olmasın. Heydar Məscidinin İmam Mavini, dəyərli gənc ilahiyyətçi, öz gözəl Quran avazı ilə könülləri fəth edən Rıza Rızayev qardaşım. Xoş gördük. Xoş gördük. İnşallah yaxşısınız. Elhamdülillah, siz necəsiniz? Şükürlər olsun, maşallah olsun. Artıq bizim inam komandası olaraq apardığımız monitorikə görə qürur vericidir ki, artıq məscidlərimizdə Aşura dövlətimizin himayəsi ilə çox yüksək səviyyədə həyata keçirilib və Heydar Məscidində də artıq iştirak edən dostlarımızın, doğmalarımızın dediklərinə dayanaraq söyləyirəm ki, həqiqətən də birlik və bərabərliyin, Aşuranın bir hətta xalq olaraq bizlər üçün bir dəyər olduğunun təsdiqini gördük. Buna görə də sizi ayrıca təbrik edirəm. Bugün də İslam şəhidləri, şəhidlərin sərvəri İmam Hüseyn başda olmaqla vətən şəhidlərimiz üçün, Qarabağ şəhidləri, Seyyid Mübariz İbrahimov, Azərbaycan şəhidlərinin sərvəri Seyyid Mübariz İbrahimov başda olmaqla bütün vətən şəhidlərimizin əziz ruhları üçün bu canlı efirimizdə, dünyəvi ölkə olan Azərbaycanda həqiqətən də bu bizim üçün bir sevincdir. Bu Aşura günündə mübarək ruhların pərvazlandığı bu çağlarda bunu canlı efirdə deməkdən qürur duyuram və özümü borçlu sayıram, söyləyəm ki, həqiqətən də milli mənəvi dəyərlərimizin, milli mədəni irsimizin, Peyğəmbər və Əhl-i Beyt irsinin həqiqi təəssüfkeşi Azərbaycan dövlətidir və Azərbaycan dövlət başçısının özü şəxsən Qarabağın Fatihi İlham Əliyevdir ki, biz bugün canlı efirdə xalqımıza Aşura günündə xitab edə bilirik. Bu xalqın uğurudur, bu Azərbaycan inançlılarının uğurudur. Allah bu neyməti bizə çox görməsin. Amin. Niyyət edəcəksiniz. Bəllidir niyyət yəqin ki. Bəli, buyurun. Təşəkkür edirəm. Buyurun. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم
فاذكروني أذكركم واشكروا لي ولا تكفرون يا ولا تقولوا لمن يقتل في سبيل الله أموات بل أحياء وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِّنَ الْخَوْفِ وَالْجُوعِ وَنَقْصٍ مِّنَ الْأَمْوَالِ وَالْأَنفُسِ وبشر الصابرين الذين إذا أصابتهم مصيبة قالوا إنا لله صدق الله العلي العظيم اللهم صل وسلم وزيد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار. Teşekkür ederim aziz kardeşim. Sesine, nefesine, ilmine Rabbim yüz versin. Teşekkür ederim. Bak yüz binlerin heyranlıkla dinlediği menevi ruhu azatlığının teminatına mübarek sebep olan ses böyle olur. Maşallah olsun. Allah Teala Rabbimiz Aşura gününde canımız can Azerbaycanımızda canlı efirimizde inamın ışığında okuduğunuz bu mübarek sureni vətənin, dövlətin, bayrağın varlığı uğrunda canlarını fəda etmiş ordumuzun qəhrəman şəhid aslanlarının əziz ruhları üçün qəbul eyləsin. Amin. Qoy dualarımız ərşə ucalsın. Qoy Aşura günündə Həzrəti Hüseynin, onun soyundan gələnlərin mübarək şəfayəti Azərbaycan dövlətinin, Azərbaycan ordusunun, qazi qardaşlarımızın, əhl-i beyt sevdalıların üzərindən əksik olmasın. Qoy sevgili vətənimizdə dövlətinə, bayrağına, milli heysiyyəti ilə, milli şuuru ilə bağlı olub, Əhl-i Beyt irsinin varlığını şuurlu bir şəkildə anlayaraq
tək vətən sağ olsun düşüncəsi ilə təmənnasız xidmət edənlərin sayı çoxalsın. Amin. Allah şəhid doğmalarına Həzrəti Əyyubun səbrindən versin. Qoy Qur'anın və şəhidlərin şəfayəti, Həzrəti Hüseynin şəfayəti, Kərbəla şəhidlərinin şəfayəti, Qarabağ şəhidlərinin şəfayəti, Qalib Sərkərdəmiz, Qarabağın xilaskarı, İlham Əliyev cənabları başda olmaqla müzəffər və rəşadətli ordumuzun, inaslı xalqımızın, qüdrətli dövlətimizin üzərindən heç bir zaman əksik olmasın. Qoy Qur'anın sahibi milli və dini dönüklərə heç bir zaman fürsət verməsin. Mən çox təşəkkür edirəm. Təşəkkür bu yalvarış bugün fərqli idi. Bu yalvarış bir niyaz tam bir fərqli idi. Mən bunu İslami dəyərlərə mənəvən bağlı olan bir mənəviyyət adamı kimi də, şəxşünas kimi də tam cəsarətlə deyirəm. Allah susturmasın. Amin. Bu səs həqiqətən də bizlər üçün, xalq üçün bir nemətdir. Təşəkkür edirəm. Allah sizdən razı olsun. Yenidən görüşmək yolları ilə var olasınız. Bəli, əziz və vəfalı inamsevərlər, dəyər verən çox dəyərli izləyicilərimiz. Həqiqətən də bugün inamın işığında könülləri riqqətə gətirən, qəflərə mənəvi qida verən gənc ilahiyyətçi qardaşım Heydar Məscidinin imam mavini Rıza Rızayevin Qur'an avazı könüllərimizi fəth etdi. Həzrəti Hüseynin məqamını anlayan, Həzrəti Hüseynin şəhadətinin fəlsəfəsini dərk edən, Həzrəti Hüseynin qiyamından doğuran səbəbləri bilən, onun fədakarlıq, əyilməzlik, eləcə də mərhəmət və şəfqət hisslərindən dəyər kimi öz şuuri ilə mənəviyyatına hopduraraq sevgili vətənimizdə vətənin və dövlətin varlığı uğrunda canlarını fəda edən şəhidlərimizin qoy ruhu bugün daha çox şad olsun. Daha çox şad olsun ki, bu ilki aşuranı da biz Qarabağın uğurlu zəfəri ilə qeyd edirik. Ona görə həm də şad olsun ki, dünyəvi ölkəmiz olan Azərbaycanda Peyğəmbər və Əhl-i Beyt irsinin həqiqi mühafizəçisi, həqiqi himayəçisi Azərbaycan dövlətinin özüdür. Allah bu neməti bizə, xalqımıza, imana silah kimi sarılan vətənsevərlərə çox görməsin. İndi isə hamımızın sevimlisi, həqiqi mənəviyyat adamı, elm adamı İbrahim müəllim, Azərbaycan İlahiyyət İnstitutunun çox dəyərli müəllimlərindən olan və mənim də ayrıca olaraq dəyər verdiyim dəyərli qardaşım. Xoş gördük. Xoş gördük Ağacan, təşəkkür edirəm. Canınız dərd görməsin. Bugün biz İnam komandası olaraq yenə də Space Televiziyasının rəhbərliyi var olsun. Yenə də canlı efirdəyik. Elə milli mənəvi dəyərlərimizə, dini dəyərlərimizə əsl təəssüfkeşlik budur. Aşura. Nədir Aşura? Nədir 1400 ildir ki, Aşura mədəniyyəti müsəlmanların könlünə hakimdir? Nədir ki, Aşura gəldikdə inaslı Azərbaycan xalqı haradansa sifariş gözləmədən vətənin, dövlətin birlik və bərabərliyi üçün Aşuranı bir dəyər seçib? Söz sizindir, buyurun. Təşəkkür edirəm ağa. İcazənizlə mən sizin bayaqdan bəri etdiyiniz dualara amin deyim. Allah razı olsun. Və bir daha təşəkkür edim ki, həqiqətən də Aşura günü İslam tarixinin bu əlamətlər günündə canlı efirdə xüsusi bir veriliş almaq, onun vaxtını təşkil etmək özü İslama göstərilmiş ən böyük xidmətdir. Üzr istəyirəm, bunun üçün Azərbaycan dövlətinə bəli, təşəkkür və dualar düşür. Buyurun. Və həmçinin bunu da xüsusi olaraq qeyd edək ki, bizi milyonlarla insan izləyir, həm ölkə daxili, həm ölkədən xaric. Və hər kəsə məlum olsun ki, bu dövlətin dinə, dövlətin ümumilikdə Aşura mədəniyyətinə göstərdiyi diqqət və qayğıdır. O ki, qaldı Aşuranın mahiyyəti nədir? Biz bildiyimiz kimi Aşura miladi tarixlə 680-ci ildə Kərbəla çölündə baş vermiş hadisə ilə əlaqədardır. Aşura Məhərrəm ayının 10-cu günü deməkdir. Və hər kəsə yaxşı məlumdur ki, İmam Hüseyn əleyhissalam başda olmaqla
bir çox əhli beyti və yaxın silahdaşları, yaxın tərəfdaşları ilə birlikdə şəhadətə qovuşmuşdur. Onun şəhadətinin mənası, hikməti azadlıq, zülmə qarşı çıxmaq, dünyada ədaləti bərqərar etmək və s. bunlardan ibarət idi. Və Aşura mədəniyyəti sizin də qeyd etdiyiniz kimi Azərbaycan xalqı başda olmaqla İslam bayrağı altında birləşmiş bütün xalqların mədəniyyətinə bu və ya digər dərəcədə təsir edib. Milli düşüncəmizə, fəlsəfəmizə, tariximizə, məişətimizə və hətta hər kəsə yaxşı məlumdur ki, 19-cu əsrdə Azərbaycan teatrının əsası qoyulur və bu teatrın əsasında dini şəbihlər, Aşura ilə əlaqədar çıxarılan şəbihlərdən götürülür. Və digər istiqamətlərdə də biz görürük ki, məsələn, ədəbiyyatımızda xüsusi bir janr olan mərsiyə janrı, məhz Aşura mədəniyyətindən doğan bir cərəyandır. Ədəbi cərəyan. Yəni, bütün bunların hamısı onu göstərir ki, həqiqətən də Aşura... Klasiklərimizin, qədim klasiklərimizin yaradıcılığında biz bunu görürük. Hamısı ona subutdur ki, Aşura İslam bayrağı altında birləşmiş bütün xalqların mədəniyyətlərinə müəyyən mənada təsir edir. Və bu günləri biz keçmişə də diqqət etdiyimiz zaman görürük ki, həqiqətən də Azərbaycan xalqı Əhl-i Beyt sevgisi ilə yaşayan bir xalqdır. Hətta israrlıdır bu sevgidir. Və bunu da əlavə edək ki, biz ölkəmizin müxtəlif regionlarında Əhl-i Beytə mənsub olan insanların qəbirlərini, məqbərələrini gördüyümüz zamanda belə bir fikir formalaşır ki, bizdə həqiqətən də Əhl-i Beyt vaxtı ilə zülmə məruz qaldıqları zaman qaçıb sığınacaqları ilk yer məhz Azərbaycan xalqı olur, Azərbaycan ərazisi olur. Bu günləri Bakıda Bibi Heybət, Nardaran, Gəncə və s. digər Əhl-i Beytə mənsub olan şəxslərin məqbərələri və dövlətin də xüsusi bir qayğısı sayəsində həmən o qəbirlər üzərində tikilmiş məqbərələr və s. onu göstərir ki, bizim xalqımız, bizim dövlətimiz qədimdən bəri məhz Peyğəmbər Əhl-i Beytinə çox böyük sevgi ilə yaşamış, onları daim qorumuş, yeri gəldikcə onlara sahib çıxmış, onları ağuşuna almışdır. Bir də İbrahim əm, çox gözəl bir məlumat verdiniz. Bir uğrumuzda, o doğru söylədiniz, mən canlı efirimizdə hər zaman bunu söyləyirəm ki, milli mənəvi dini dəyərlərimizin, Peyğəmbər və Əhl-i Beyt irsinin həqi himayətçisi Azərbaycan dövlətinin olması xalqın uğrudur. İnaslı təbəqənin bu sevincinə səbəbdir. Təbii ki, bundan bətahlar heç vaxt qiymətləndirməz. Mən bunu qiymətləndirmək üçün də Allah onlara o düşüncəni verməz. Mən çox istəyirəm ki, Aşura günündə Əhl-i Beytin Azərbaycan xalqının bilik və bərabərliyində, qardaşlığında, hətta digər dinlər arasında münasibətlərinin tolerant bir şəraitdə hökum sürməsindəki rolu haqqında danışasınız. Bu günlərin qan vermə aksiyasında biz digər dini təmsilçilərin, liderlərinin bərabər ölkənin Şeyx İslamı ilə qan vermə aksiyasında iştirak etməsi, dünən çox gözəl bir mənzərə izlədik. Aşura yürüşü ilə bağlı Gürcistanda, Marnoli'də Azərbaycanlıların yüzlərlə, minlərlə Azərbaycanlıların Aşura ilə bağlı tədbirində öndə biz keşişləri gördük. Tamamilə haqlısınız. Yəni bu artıq Aşuranın bir mədəniyyət olaraq, bir dəyər olaraq bizim milli kimliyimizə sirayət etməsi və Azərbaycanda xüsusi olaraq digər xalqlarla belə birgə yaşayışımızda mərhəmət, rəhmət, şəfqət hisslərinin oyanışında oynadığı bir dəyər var. Bu Aşura bir məktəbdir. Bu məktəbdən dərs alanlar, həqiqi dərsini alanlar, bunu xüsusi olaraq altını cızaraq söyləyirəm, həqiqi bu Aşura məktəbindən dərs alanlar, fədakarlıq, əyilməzlik, dönməzlik, yaxşılığa dəvət, pisliklərdən çəkindirmək, prinsipli, o əsas, o təməl meyarlarından bəhrələnənlər Qarabağın Fatihi İlham Əliyev cənablarının rəhbərliyi ilə Qarabağ uğrunda savaşdılar, əzəli və əbədi öz yurtları uğrunda savaşdılar və şəhid oldular. Orada digər din mənsubları da var. Onlar Suriyada və İraqda döyüşmədilər. Onlar yad torpaqlar uğrunda savaşmadılar. Bu dəyərin də ismar olunması təbii ki, yolu verilməzdir. Bugün buna daha çox toxunmaq istəmirəm. Çünki təkrar söyləyirəm, Əhl-i Beyt məktəbindən layiqincə dərs alanlar,
İmam Hüseyin məktəbindən, necə onun şəhadətinin fəlsəfəsini doğru və düzgün bir şəkildə anlayaraq onu vətənin, dövlətin, milli mənafiyin varlığına transfer edən düşüncə sahibləri olan insanlarımız, gənclərimiz Qarabağın azadlığı uğrunda savaşdılar. Amma onu istismar edənlərsə, təbii ki, heç bir halda nə Qarabağı düşünə bilər, nə vətəni, nə dövləti. Mən daha çox istəyirəm, qısa da olsa, Əhl-i Beytin, Əhl-i Beyt irsinin Azərbaycanda, Azərbaycan xalqının qardaşlığında, birlik və bərabərliyində, bircə yaşayışında, tolerantlığında rolu ilə bağlı. Buyurun. Bəli, tamamilə haqlısınız. Buyurun. Biz tarixə baxdığımız zaman görürük ki, həqiqətən də Aşura mədəniyyəti elə məhz sizin dediyiniz o dəyərlər üzərində qurulubdur. Baxın, Kərbəlada şəhadətə qovuşmuş bir neçə şəxsin mən adını çəkəcəyim. Buyurun. Onların biri Vəhəb Nəsranidir. Dincə Xristiyan dininə mənsub olan bir şəxsdir. İmam Hüseynin ədalət, haqq uğrunda mübarizəsini o qədər dərindən dərk elədi ki, ailəsi ilə birlikdə qoşuldu Həzrət Hüseyn əleyhissalama və nəhayət şəhadətə çatdı. Və yaxud qara qul zənci olan John'un adını çəkmək istəyirəm. Hədis mənbələrində, Kərbəla hadisəsindən yazan müəlliflərin əsərlərində onun adı xüsusi olaraq çəkilir. Yəni, qara dərili bir zənci. Artıq Kərbəla hadisəsi, Aşura mədəniyyəti onu göstərir ki, burada dinindən, milli mənsubiyyətindən asılı olmayaraq, hər bir insan o İmam Hüseyn əleyhissalama, o mədəniyyətə xüsusi bir dəyər verir. Tarixi mənbələrdə istəyirəm, Azərbaycanın da olması faktı var. Bəli, və o cümlədən Məhəmməd Füzulunun Hədiqətüsü Əda əsərində Müslüm Azərbaycanı adında və yaxud Müslüm Ət-Türki adlı ata-oğul birlikdə Kərbəlada şəhadətə qovuşmaları həm də onu göstərir ki, Azərbaycan xalqının bu şəhadət məktəbinin növrəsinin qoyulmasında xüsusi bir yeri var. Və qeyd etdiyimiz kimi zaman-zaman da Əhl-i Beyt mənsublarının yeri gəldikcə bu dövrün zülmündən qaçaraq Azərbaycana sığınması, Azərbaycan xalqının Əhl-i Beytə mənsub olan insanlara, seyyidlərə qucaq açması həm də onu göstərir ki, həqiqətən də bizim qəlbimizdə olan Əhl-i Beyt sevgisi elə İslamı qəbul etdiyimiz ilk dövrlərdən gəlməkdədir. Və xüsusilə də sizin də qeyd etdiyiniz kimi son dövrlərdə dövlətin bu sahəyə olan diqqəti və bəzi aksiyalarda dinindən, milli məzhəbi mənsubiyyətindən asılı olmayaraq Aşura mərasimində bu və ya digər şəkildə iştirak eləmək onu göstərir ki, həqiqətən də Azərbaycan vətəndaşları hansı dinə, hansı məzhəbə, hansı millətə, biz bildik ki, bizim ölkəmiz çox millətli, çox dinli və çox məzhəbli bir ölkədir. Elədir. Asılı olmayaraq Aşura mərasiminə qoşulmaları, Aşura mərasimində keçirilən hər hansı bir aksiyaya dəstək vermələri həqiqətən də sizin də qeyd etdiyiniz kimi ondan xəbər verir ki, bu bir nemətdir. Biz Aşuranı xüsusi bir dəyər olaraq və mənəvi dəyər olaraq qiymətləndiririk. Bu, bizim xalqımızın təfəkküründə, milli düşüncəsində, dini düşüncəsində xüsusi bir yerə sahibdir. Allah sizdən razı olsun. Elə gözəl danışırsınız. Bax, elə sizlər, İlahiyyət Rüsul müəllimləri, İvsal müəllimdir, siz, Vüqar müəllimdir, digər ilahiyyətçilərdir. Bir-bir adlarını çəkmirəm, incəyərlər. Mən dünən bir şəhid doğması ilə söhbət edirdim. Elə müzakirəmiz əsasında söylədi ki, Seyidim, onun da atası Əhl-i Beyt sevdalısı idi, vətənin, dövlətin varlığı uğrunda qəhrəmancasına şəhid olub. O dedi ki, Seyidim, İlahiyyət İnstitutunun müəllimləri canlı efirdə Space televiziyasında inamın ışığında elə danışır ki, namaz qılmayan belə namaz qılmaq istəyir. Zərrə qədər vətənə bağlılığında qırıqlığı olan belə dərhal onu deyir, özü o dediyi kimi deyəcəm, dərhal onu deyir, təmir etdirmək istəyir. Mən dünən bunu gec idi, hətta bunu istədim ki, birbaşa təklif edim. Amma bugün canlı efirimizdə mən bir təklif etmək istəyirəm ki, dövlətin xüsusi olaraq dini qurumuşlar dövlət komitəsi tabirində cənab prezidentimiz tərəfindən, Qarabağın xilaskarı İlham Əliyev tərəfləri tərəfindən yaradılan Azərbaycan ilahiyyatının üstü artıq bütün dünyada tanınmağa başlayıb. Bəli. Artıq onların milli kadrları var və
sizin kimi aydınların, mən çox istəyərdim ki, bu aşura keçdi, növbəti aşurada mən çox istəyirəm ki, o imam qardaşlarımızla bərabər, məscidin imamları ilə bərabər, ilahiyyət institutunun müəllimləri aşura günü hərəsi bir məscidə ezam olunsun. Nə gözəl olar ki, bir məsciddə siz çıxış edəsiniz aşura günü, bir məsciddə İlvisal müəllim, bir məsciddə Əhməd Niyazov, birində hörmətli rektorumuz Aqil müəllim, İlvisal müəllim. Yəni, mən dediyim nədir? Bax, bu elmi nəzəri baxımdan insanlarımızı aşuranın gerçəklikləri, doğruları, dinin gətirdiyi qaydaları, təkrar deyirəm, həqiqətən də savadlı imamlar var, indi imam təyinatları var, çox obyektiv bir şəkildə həyata keçirilir, uğurlarımız artacaq, dini mühitə yeni nəfəs gələcək. Amma mən çox istəyirəm bunu və buradan da bir çağırış edirəm ki, növbəti aşurada dövlətimizin gücü ilə, bax, aşura günlərində və yaxud Məhərrəm ayında məscidlərdə Azərbaycan İlahiyyət İnstitutunun müəllimləri imamlarla bərabər onlar o xütbələrdə, məsələn, Qardaş Türkiyənin Diyanət İşləri Başqanlığının həyata keçirdiyi layihələrdə mən bunu görmüşəm. İnanın, dövlətə, milli mənafiyə, dinə ən böyük xidmət də bu olar. Zəkilərimiz çoxdur. Efirimizdən öncə sizə söylədim, zəkilər, səsli mesajlar çoxdur. Bir hissəsini qəbul edəcək. Ancaq mən çox xahiş edirəm vəfalı izləyicilərimizdən ki, ancaq aşura ilə bağlı yazırsınız, yazmayın. Ancaq aşura ilə bağlı sizi düşündürən, sizi narahat edən, sizi maraqlandıran sualları qısa formada göndərin. Buyurun, növbəti səsli mesaj. Sizi narahat edən Hacı Cəfər Həkimdir. Mən xalqın içində olan bir insan kimi bilirəm ki, sizin verilişiniz cəmaat tərəfindən çox sevilir. Çox mariflənir cəmaat, gözəl qonaqlarınız olur. Mən sizə, verilişinizə uzun ömür arzuluyuram. Hörmətli Seyid, bu aşura günündə olunan xeyirxah əməllər ahirət günündə kömək eləyəcəkmi bizə? Çox təşəkkür edirəm. İbrahim əm, Hacı Cəfər həkim, canlı efirimizə qoşulduğuna görə çox-çox minnətdaram. Səsli mesaj göndərdiyinə görə təşəkkür edirəm. Hacı Cəfər həkim onu da bildirim ki, özü Əhl-i Beytə aşiqidir. Qarabağımızın və Azərbaycanımızın çox layiqli, savadlı, mən deyərdim, qocaman göz həkimlərindəndir. Və bugünə qədər şəxsən mənim özümün təklifimlə onun yanına göndərdiyim onlarla Qarabağ qazilərini, onlarla, yox bəlkə də yüzlərlə şəhid doğmalarına təmənnasız olaraq xidmət göstərib. Allah razı olsun, təşəkkür edirəm. Rəbbim mühafizə etsin. Buyurun, maraqlı sual. Biz də öz təşəkkürümüzü bildiririk. Bəli, bu mövzuda hədis mənbələrində kifayət qədər hədislər var. Xüsusilə də ki, Əhl-i Beyt imamlarından nəql olunmuş hədislər. O hədislərin biri İmam Rıza əleyhissalamdandır. İmamdan nəql olunmuş hədisdə qeyd edilir ki, hər kəs aşura günü öz ehtiyaclarını buraxıb bu mərasimə hər hansı bir dəstək göstərərsə, Allah onun işinə bərəkət verir. Və bu qismdən olan digər rəvayətlər onu göstərir ki, həqiqətən də aşura mərasiminə diqqət göstərmək və yaxud da aşura günündə hər hansı bir xeyirxahlıqla məşğul olmaq, xeyir işlərlə, savab işlərlə məşğul olmağın xüsusi məziyyəti var və savab işlər də Qur'an-ı Kerimin təbirincə desək, heç biri boşa getmir və biz hər bir savab işi uca Rəbbimizin yanında tapacaq, o qiyamətin günündə onun əvəzini görəcəyik. Demək ki, ahirətdə qarşılığı vardır. Bəli. Və ümumiyyətlə, dinin gətirdiyi qaydalardan xəbərdar olan, xüsusi olaraq dini etiqat sahibi olan hər kəs bilir ki, Allah dərgahında heç bir savab əməl cavabsız qalmaz. Bir də bu, İbrahim əm, xüsusi olaraq Məhərrəm ayı gəldikdə bəzi təfriqəçi qruplar var. Sanki bilərəkdən, görüşlər arası münasibətlərin qızışdırılmasına rəvas verən sosial şəbəkələrdə çağırışlar edirlər. Biz buna rast gəlirik, açıq söyləyək. Ölkəmizdə tolerantlığın, bilik və bərabərliyin müdafiə olunmasında xalqın özünün genofonundan gələn bir mərhəmət, rəhmət, şəfqət hissləri var. Bir daha söyləyirəm, bir uğrumuzda bu tolerantlığın, bu vəhdətin qorunmasında ideoloji baxımdan dövlətin də apardığı çox böyük bir fəaliyyət var ki, mən bunu da bir ilahi nimət kimi qiymətləndirirəm.
Əhl-i beyti, Əhl-i beyt aşığı olmaq üçün hər hansı bir görüş mənsubu olmaq o qədər mi zəruridir? Bilirsiniz, ağa, günümüzdə aktualdır, ona görə mən bunu canlı efirimizə daşıyıram bu sualı. Əfsuslar olsun ki, Əhl-i beytə olan münasibətdə bəziləri ifrata varır. Bax, həqiqət budur. Bəzi, bəli. Bəziləri isə Əhl-i beytə qarşı elə münasibət göstərirlər ki, sanki Əhl-i beyt dindən xaric olmuş hansısa bir zümrədir. Bu tarix boyda belə olub. Amma sevindirici hal ondan ibarətdir ki, şəxsən mən müşahidələrimdə bunu göstərir ki, bizim xalqımızın Əhl-i beytə olan münasibəti o qızıl ortaq deyirlər. Həmən həddədir. Maşallah. Yəni nə təfritə varmışıq bu məsələdə, nə də ifrata varmışıq. Amma şübhə də yoxdur ki, həm ölkə daxilində olan az da olsa var, həm də ölkədən xaricdə olan bəzi qüvvələr Azərbaycanın, Azərbaycan dövlətinin din siyasətini qəbul etməmələri və bacardıqları qədər bizim həm dövlətçiliyimizin, həm xalqımızın bu məsələdə ki, uğurlarına qısqanclıq hissi ilə yanaşmaları yeri gəldikcə müəyyən təxribatların törədilməsinə səbəb olur. Çox üzr istəyirəm. Allah sizdən razı olsun. Londonda biz bunu keçən verilişimizdə tamamilə həsr etdik Peyğəmbər sevgisi ilə. Londonda Azərbaycan səfirliyinə hücum edən təkfirçi zihniyyətin daşıyıcıları da özlərini Əhl-i beyt sevər adlandırırlar. Amma əslində onların heç bir məhsəbə, heç bir hətta digər dinlərə belə bağlılığı olan din mənsubu bu cür hərəkətlər, bu cür davranışlar etməz. Gəl ki, Əhl-i beyt yurdunun məmləkəti olan Azərbaycan dövlətinin səfirliyinə bu hücum etmək və bayrağında İslamın rəngi olan, bayrağında Əhl-i beyt sevərlərin qanı olan, şəhidlərimizin qanı olan o bayrağa həqarət edənləri nəinki Əhl-i beytə, digər dinlərə də bağlamaq məncə həqarətdir. Buyurun. Bəli, mən istəyirdim bunu deyəm ki, bugün hər kəs gözünü açıb Azərbaycan bayrağına diqqətlə baxsın. Xüsusilə də o zümrədən olan insanlar, o bayrağın üzərində olan yaşlı rəng bəyəm İslamın simvolu deyil. Elə onu söyləyirəm. Deməli, Azərbaycan bayrağının təhqir olunması, Azərbaycan bayrağına qarşı törədilmiş hər hansı bir təxribat, heç kəsin şübhəsi olmasın ki, bütövlükdə İslama qarşı törədilmiş təxribatdır. Doğrudur. Və o cümlədən də o bayrağın qorunması, o bayrağın ucalarda dalğalanması üçün minlərlə şəhid vermişik. Doğrudur. Tarix boyu. Doğrudur. Axı, o şəhidlərdən utanmaq lazımdır. Demək ki, dinə bağlamaq doğru deyildir. Üzr istəyirəm, bir neçə... Buyurun. Çünki israrlı səsli mesajlar var. Buyurun. Vəla, buradan sizi salamlayıram, seyidim. Sonra mən şəhid Mahi Məhəmmədin anasıyam. Mənim oğlum Mömsin məktəbindən dərs almışdı. Və mən sizin, mənim oğlum 44 günlük müharibədə canından fəda keçdi. Mən sizin bu verilişə baxanda görürəm ki, sizin bu verilişdə şəhidlərə, qazilərə çox önəm verirsiniz və İnsan baxdıqca istəyir elə sizin bu verilişi izləsin. Buradan sizə minnətdarlığımı bildirirəm. Və mənim oğlumun dünənləri ikinci mövludu idi. Allah köməyə olsun. Allah cəm şəhidləri rəhmət eləsin. Qazilərə də şəfa versin. Təşəkkür edirəm şəhid Məhəmmədimizin mübarək anası. Mən sizə minnətdaram. Mən sizin qarşınızda baş əyirəm. 44 günlük şəhidimiz, mübarək anası deyir, oğlum da Məhəmməd İmam Hüseyin aşıq idi və Qarabağın Fatihi İlham Əliyev cənablarının rəhbərliyi ilə döyüşə getdi, vətən adına şəhid oldu. Məncə, vətən adına döyüşə gedənlərin ünvanı bəllidir. Bəli, mən də şəhid anamızın əllərindən öpürəm, şəhidimizin ruhu qarşısında baş əyirəm. Dünən də mövludu olub. İkinci mövludu olub, əminəm ki, cənnətdə keçirib ikinci mövludunu. Şəhidlər ölmürlər, bayaq da Rıza qardaşımızın oxuduğu ayədə də qeyd edildiyi kimi. Bugün də tam fərqli oxudu. Bəli, şəhidlər ölmürlər, onlar diridirlər və Allah yanında ruzi yeməklə
məşğuldurlar və əminik ki, bizim torpaqlarımız uğrunda şəhadət şərbətini içmiş hər bir şəhid İmam Hüseyn əleyhissalamın yanında, çünki bayaq da siz qeyd elədiyiniz kimi İmam Hüseyn cənnət cavanlarının ağasıdır, şəhidlərin sərvəridir. Onun süfrəsində təamla məşğuldurlar. Necə ki, Qur'an-ı Kerim buyurur ki, onlar ölməyiblər, Allah yanında təam yeməklə, ruzi yeməklə məşğuldurlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin, onların məqamlarının uca olmasını uca Rəbbimizdən bir daha diləyirik. Və həqiqətən də şəhid anamızın da qeyd etdiyi kimi, Azərbaycan şəhidləri, Azərbaycan torpağı uğrunda öz canını fəda edən istər qazilərimiz, istər şəhidlərimiz olsun, istərsə də geridə olan bizim kimi potensial qazilər, potensial şəhidlər. Çünki bizim hər birimiz, bəli, sizin də qeyd etdiyiniz kimi diri şəhidik. Təşəkkür edirəm İbrahim müəllim. Allah razı olsun. Çox səsli mesajlar var. Onlarla da. Amma qəbul etməliyik bir neçəsini ki, oxşar suallar da var. Buyurun. Salam, hörmətli seyidim. Allah cəmi şəhidlərimizə, Kərbəla şəhidlərinə rəhmət eləsin. Mənim bir sualım var, sizin rahat edirəm, özür istəyirəm. Deyirlər, aşirə günündə evdə iş görmək olmaz, sabını əritmək olmaz. Təşəkkür edirəm. Maraqlı bir sualdır. Mən uşaqlığımdan da xatırlayıram ki, insanların sevgili Peyğəmbərimizə, onun sevimli nəvəsi, İslam şəhidlərinin sərvəri, İmam Hüseynə sevgi israrından qətil sınana qədər saat 12 idi. Belə 12 olurdu və 12-yə yenə bəzi yerlər 12 idi, bəziləri 3 deyildi. Yəni olsun. Yəni deyirdilər ki, iş görməyək. Çünki sanki imamın qətl olunduğu çağlardır. Onun əzadarlığını həyata keçirək, sonra bunu icra edək. Mən bilirəm, bu İslamda belə bir hökum yoxdur. Amma məncə bu xalqın özünün bir aşiqliyidir. Sevgisi də. Buyurun, söz sizindir. Tamamilə haqlısınız, ağa. Bu xalqın özündən gələn bir sevgidir. Bunu əngəlləyə bilmərik. Bəli, şəriət nöqteyi nəzərdən burada heç bir qəbahət yoxdur. Qadağa yoxdur. İnsan işlə də məşğul. Bizim buradakı işimiz işdir. İşlə də məşğul ola bilər, alış-verişlə də məşğul ola bilər. Özünün hər hansı bir ehtiyacı varsa onu ödəmək üçün o işin ardınca da gedə bilər və s. Bunların heç biri haram deyil. Amma sizin də qeyd etdiyiniz kimi, Aşura günü elə bir hüzünlü gündür ki, hamı istəyir bir araya toplaşıb müəyyən bir vasitələrlə İmam Hüseyn əleyhissalamın, onun yaxınlarının şəhadət gününü xüsus olaraq qeyd etsinlər. Rəhəm, sevən sevdiyinin tənidir, könüllərin sultanı necə gözə söylədi, sevən sevdiyinin bərabəridir. Cəhalətə, xurafata yol açmayan, hər hansı bir sevginin qarşısını əsrlərdən gələn bir sevgidir. Onu nə iləsə almaq mümkünsüzdür. Amma təbii ki, biz böyüyən, qloballaşan dünyanın parçasıyıq. Biz İslamın doğrularını, dinin həqiqətlərini olduğu kimi çatdırmaqla insanlarımızı da xurafatdan, cəhalətə insanları sürükləyəcək nələrdənsə xilasdır. Çünki bu xilas olmadan azadlıq da mümkünsüzdür. Bəli, din doğru anlaşılmaz. Bəli, o baxımdan da o cür sevgiyə də mən normal baxıram. O insan evində saat 12-yə qədər işini saxlayırsa, o əzadarlığa sevgi və sayğısında israr edirsə, inanın onu edən adamların mütləq əksəriyyətinin evində, qohumunda, qardaşında, yaxınında, küçəsində 10 adamdan 5-i bu vətən üçün ya şəhid, ya qazidir. Bir şəhid doğması da var, onu da qəbul edək. Bəli. Vaxtımız çox azdır. Buyurun. Seyidim sizi və İnam kollektivini salamlayıram. Şuşalı şəhid oğlu olaraq təşəkkür edirəm ki, Aşura günündə İnam verilişin xüsusi buraxılışını ərsəyə gətirmişsiniz. Bu günlərim İmam Hüseyn məktəbinin anılması haqqın, vəhdətin anılması deməkdir. Birinci Qarabağ müharibəsində, eləcə də ikinci Qarabağ müharibəsində şəhid olanların hər biri məhz bu məktəbdən ilhamlanaraq döyüşlərdə iştirak ediblər və şəhadətə ucalıblar. Başda Seyid Mübariz olmaqla Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bir daha bu verilişə ərsəyə gətirdiyiniz üçün təşəkkür edirəm. Allah razı olsun, komanda üzərimiz mənə söylədi, Şuşalı şəhid Firuz Məmmədovun övladı.
Çok güzel bir noktaya toxundu. Mən sizə təşəkkür edirəm. Mən sizin qarşınızda baş əyirəm. Bizə, komandamıza, televiziyamıza, inamın işığındakı fədakarlıq göstərən bu heyətimizə, şəxsimə verdiyiniz dəyərə görə hər birinizin qarşınızda baş əyirəm. Çox gözəl söylədi, vəhdət və dəyər. Bəli. Həqiqətən də vəhdət və dəyərin eləcə fədakarlıq, şücayət bunları bilirik. Çünki biz Kərbaladan danışdıqda, Kərbalada fədakarlıqdan, şücayətdən danışırıq, əyilməzlikdən danışırıq, yaxşılığa dəvətdən, pisliklərdən çəkindirməkdən danışırıq. Amma Kərbalada bir eşqi bəzən unuduruq. Kərbalada bir sevgini bəzən unuduruq. Buyurun, qısa bir... Bəli, tamamilə haqlısınız, ağam. Əgər eşq olmasaydı, insanlar öz canlarını Allahın dini yolunda verməzlər. Əbəs deyil ki, hədislərin birində məsumlardan nəql olunmuş bir hədisdə deyilir ki, din məhz sevgi, məhəbbət üzərində qurulmuşdur. Din elə səmimiyyət deyilmi? Bəli, səmimiyyət, məhəbbət olmasa səmimiyyət necə ola bilər? Məhəbbət olmasa şəhadət ola bilməz. Vətənə, xalqa, torpağa, dinə qarşı məhəbbət olmasa, heç vaxtı insan nə canından, nə malından fəda edə bilməz. Deməli, Kərbala həm də eşq diyarıdır. Kərbala həm də eşq yolculuğudur. Əgər o insanların eşqi olmasaydı, o insanların, baxın, Kərbalada Tasua günü, yəni Aşuradan bir gün öncəki gündə rəvayət vardır ki, İmam Hüseyn əleyhissalam hətta işıqları belə söndürür. Gözlər gözü görməz. Bəli, utanar kimsə getməz və xitab eləyir. Və xitab eləyir ki, gedən getsin. Düzdür, bir hissə gedir. Çünki onlar qənimət eşqi ilə gəlmişdilər. Amma tarixdə 72 şəxsin adı qaldı. Bəli, amma getməyənlər də oldu. Və onlar öz canlarını, hətta bəzi rəvayətlərdə göstərilir ki, İmam Hüseyn əleyhissalam öz qardaşı Həzrət Əbəlfəzə belə götür ailə uşağı, get. Bunların işi mənimlədir deyə buyurur. Lakin Həzrət Əbəlfəzin dinə olan, İmam Hüseynə olan eşqi ona heç vaxtı icazə verə bilməzdi ki, Kərbalanı tərk etsin. Bütün bunların hamısı sizin də qeyd etdiyiniz kimi eşq, məhəbbət üzərində qurulur. Həm də şəhadətdə bir ədalətin zəfəri də var. Mən sizə təşəkkür edirəm, Rəhman. Çox sağ olun. Bu gözəl nurlu simanızda, elmi savadınızda, inancınızla Aşura günündə Space Televiziyasının bizlər üçün yaratdığı bu mümbit şəraitdə Aşuranın həqiqətlərini insanlarımıza az bir şəkildə olsa da çatdırmağa çalışdıq. Allah razı olsun. Çox sağ olun, Ağacan. Mən sizə və sizin kollektivə təşəkkür edirəm. Minnətdarım. Əziz və vəfalı inamsevərlər, Aşuranın işığında Space Televiziyası olaraq inamın işığında bugün canlı efirdə sizlərlə görüşə gəlmişdik. Dua anıdır. Ey zülmət qaranlıqları, süpün erkən çağında allı şəfəqin nuruna qərq edib, bizi öz itayət və ibadətinə səsləyən Rəbbimiz. Ey sonu gəlməyən, tək və yenilməz gücün, cəlalət və ülviyyət sahibi olan qüvvət sahibi, səni at verirəm izzət-i cəlalinə, səni at verirəm Aşura günündə Həzrəti Hüseyin eşqinə, xidmətlərimizi vətənimiz, dövlətimiz adına savaba yazgınan. Qarabağ 20-si yanvar Xocalı şəhidlərini, dövlət adına canlı fəda edənləri, Kövsər başında axırın və əvvəlin seyyidi Məhəmməd-i Mustafa ilə görüşənlərdən qərar verginə. Səni at verirəm Həzrəti Hüseyin eşqinə, səni at verirəm Qarabağ şəhidləri eşqinə, şəhid doğmalarımıza Həzrəti Əyyubun səbrindən verginə. Səni at verirəm Həzrəti Hüseyin eşqinə, Azərbaycan dövlətinin, Azərbaycan xalqının daxildə və xaricdə olan dönüklərinə, ya Rəbbim düşmənlərinə bir an olsa belə fürsət vermə, ya Rəbb. Qarabağda bizə zəfəri sən yaşatdın. Qarabağın fatihi İlham Əliyevi sən seçdin. İndi isə Həzrəti Hüseyin eşqinə onun ətrafında birlik və bərabərliyimizi əbədi qərar verginə. Əziz və dəyərli inamsevərlər,
Bugün xüsusi buraxılışımızda Azərbaycan İlahiyyat İnstitutunun müəllimi, ilahiyyatçı alim, dəyərli qardaşım İbrahim müəllimlə aşura mədəniyyəti ilə bağlı danışdıq. Az bir halda olsa da mariflənmənizə nail ola bildiksə, xoş bizim halımıza. Uca Allah sizdən razı olsun. İnşallah bu cümə günü saat 23:00-da sizlərlə qismətimizsə dövlətimizin himayəsi ilə canlı efirdə görüşə gələcəyik. Allaha əmanət olun. Uca və əziz Rəbbimiz canımız, can Azərbaycanımızı qorusun.